Allahım, sən qəlbləri bilən, gizlinləri görən və hər şeyə şahid olansan. Mənim və ailəmin haqqına girənləri, arxamızca məkirli planlar quranları, yalan palan sözlərlə aramıza nifaq salanları sənə tapşırıram. Dilimi qarğışa öyrətmək istəmirəm, amma qəlbimdəki bu alovu da yalnız sənin ədalətin söndürə bilər. Allahım, o kəslər ki, doğru olmayan sözləri gətirib çıxarmaqla bizə zərər verməyə çalışırlar, onları sənin Əl-Qahhar isminə həvalə edirəm. Sənin qəhrin zalımın üzərində olsun. Kimin içində bizə qarşı kin və hiylə varsa, o hiləni öz başına dolandır. Bizim təmiz adımıza ləkə yaxanları sənin Əl-Xafid isminlə alçalt, bizi isə Əl-Muiz isminlə ucalt. Ya Rəbbim, mən acizəm, sən isə qüdrətlisən. Mənim və aləmin haqqını o kəslərdə qoyma. Sənin ədalətin gecikir, amma əsla unudulmur. Onları sənə tapşırdım. Sən hər şeyin ən yaxşısını bilənsən.